İçeri şehirdeyim. Old City. Bakı'nın üreği, Bakı'nın ritmi, Bakı'nın döyüntüsü, Bakı'nın tarihi, Bakı'nın her şeyi, güneşi, ışığı, sevgisi. Bakı'nın elə Bakısı İçeri şehirdedir. Mən də bura gəldim ki, Bakı'nın bu İçeri şehirin küçələrini dolaşım. İnsanlarını salamlayayım, yeməklərindən yiyeyim. Çünki burada elə bir başqa aləmdir, burada başqa həyat baş verir. Sizi də dəvət edirəm İçəri şəhər turuna. İçəri şəhəri bərabər gəzək, küçələri, köşələri, insanları. Burada olan gözəllikləri bərabər görək. Gəlin! Не могу без Баку, это как-то само получается. Я, поверьте, не лгу, у бакинцев добро не кончается. И в стране под названием Советский Союз есть история. Это город, в который влюблен в это солнце и море я. Никогда я не знал национальность Тимура и Даника, а Мишаню из Б параллельного все звали Чаника. Не стрелял сигарету у парня, коль рядом с ним девушка. С полухлеб поднимал высоту, как учил меня дедушка. Не могу без Баку. Bakıda hər şey dəyişilir, inkişaf olunur, binalar tikilir, yollar çəkilir, amma içəri şəhər olduğu kimi qalır. Buradakı binalar, buradakı küçələr, buradakı insanlar dəyişilməz olaraq qalır. Yəni, hər şey tarixi abidə kimi saxlanılır, qorunur və içəri şəhər, bax bu, döşəmələrlə, yəni illər, əsrlər öncə necə var edilsə elə də qalıb bu daş döşəmələri. Ona görə də bura gələndə, əgər hələ ki olmayıbsınızsa İçəri şəhərdə, düzdür buna inanmıram, amma xaricdə doğulub yaşamışsınızsa, başa boya çatmışsınızsa, hələ ki Bakıya İçəri şəhərə gəlib çıxmayıbsınızsa, İçəri şəhərə planlaşdırırsınızsa gəlməyi mütləq yüngül və rahat bir ayaqqabı özünüzdən götürün. Çünki buradakı döşəmələr eski, yəni ötən əsrlərdən qalmış yer döşəmələridir, daşdandır. Yəni burada hündür dabandan gəzmək qeyri-mümkündür. Gəzsəniz də mütləq sizin ayaqqablarınız pərişan olacaq, yəni geyinilməz hala düşəcək. Ona görə də mütləq rahat bir ayaqqabı götürün. Elə mən də bugün hazırlıq eləyib gəlmişəm. Yəni, bax, belə rahat yastıdaban bir sapagi giymişəm. Elə. Rəssamın evidir, çünki burada fırçalar və rəssamlığa aid olan hər şey burada. Bax, belə evin önünə düzülüb.
cavanlığımızın, uşaqlığımızın ruhu var burada. Qəlbimiz burada qalıb, İçəri şəhərdə. Şəhərimizin ən qədim və ən vaxtıyla uca zirvəsindəyəm, Qız Qalasındayım. Qız Qalasının ən yuxarı mərtəbəsindəyəm, mənzərəni görürsünüz. Ürək titrədən və çox doğma olan bir mənzərədir. Bulvar, şəhərimiz, İçəri şəhər, eyni zamanda müasir şəhərimiz. Bura 2014-cü ilin yanvarın ikisindən yenidən təhvil verilib sakinlərimizin ixtiyarına. Burada müxtəlif rekonstruksiya işləri gedirdir, təmir işləri gedirdir və artıq hər mərtəbədə tariximizi daşıyan məlumatlar var, tariximizi əks etdirən alətlər də qoyulub və təbii ki, hər birinizi bura qalxmağa dəvət edirəm. Çünki məsələ Bakının göz muncuğu, Bakının əsas rəmzlərindən biri məsələ Qız Qalasıdır. Ona görə də mütləq və mütləq özünüz də gəlin, uşaqlarınızı da götürün, Bakıya gələn qonaqlarınızı da bura dəvət edin. Qız Qalası bizim Bakımızın ürəyidir, doğmasıdır. And her boat is not in her. She's a diamond under. Wanna lay it down? I'll try my heart. Don't I know boat is not in her? And her boat is not in her. Qalxmaq üçün başqa bir səbəb var və səbəb odur ki, burada siz şəhərin hər bir nöqtəsini dairəvi bir şəkildə görə bilərsiniz. İstəyirsiniz cənubi tərəfini, istəyirsiniz şimali tərəfini. İngiliscə desəm north, south, east, west. Hər tərəfini görə bilərsiniz. Şəhərin ən gözəl mənzərəsini izləmək üçün
Kız Qalasının ən uca zirvəsinə çıxıb mənzərəmizdən zövq ala bilərsiniz. Qız Qalası 8 mərtəbədən ibarətdir. 9-cu mərtəbə artıq damdır. Damdan isə observatoriyadır. Şəhərin mənzərəsi açılır. Və qalxdıqca hər mərtəbədə 17-ci, 18-ci əsrə aid atributlar təqdim olunur. Eyni zamanda, bax belə, eksponatlar düzülüb hər mərtəbədəki turistlər qalxdıqca tarixi də yavaş-yavaş öyrənsinlər. Bax, gördüyünüz kimi burada İçəri şəhərin köhnə mənzərəsi təsvir olunub. Bu bir maketdir və digər tərəflərdə artıq müxtəlif eksponatlar, müxtəlif atributlar. Bax, burada misal üçün xəncər qını, xəncər dəstəyi və s. kimi ötən əsrin 18-ci, 17-ci əsrlərə aid olan atributlar təqdim olunur. Qalasının özəlliyi ondadır ki, burada elə 18-ci, 17-ci əsrdə necə hər şey tikilib qoyulub, elə də qalıb, müasirləşdirməyiblər buraları, lift qoymayıblar, ona görə də əziyyət çəkib 8-9 mərtəbəni özünüz qalxırsınız. Gördüyünüz kimi, buradakı pilləkanlar olduğu kimi daşdan qalıb. Bu da özəlliyidir, yəni xüsusi özəlliyidir, bizi ötən əsrlərə səyahətə aparan bir özəllik. Başınıza da ehtiyat edin, davamlar çox alçaqdır. İçəri şəhərin Şirvanşahlar Sarayındayım və hal-hazırda sizinlə danışdığım məkan divanxanadır. Divanxana vaxtilə ötən əsrlərdə siyasi qərarları vermək üçün nəzərdə tutulmuş bir məkandır. Amma müasir Azərbaycanda daha çox filmlər və musiqili kliplər çəkirlər. Çox güman ki, elə bu görüntülərdən müasir Azərbaycanın məşhur müğənnilərin çəkdikləri klipləri də yada salarsınız. O cümlədən də yerli telekanallar Novruz bayramı və ümumiyyətlə bayramlarda burada daha çox çəkiliş eləmək üstünlüyü verirlər. Müzik
нормально. Фокус есть на лице. Ичери шахер өз төшемәләренә йөри. Давай еще раз. Баки әзиз шахер, мереван диар. Баки әзиз шахер.